Уважаемые телезрители, наши коллеги с утренних часов отслеживают ход панельных заседаний. И в различных выпусках на прямой связи участники форума делятся своими впечатлениями. Сейчас на прямую связь со студией выходит моя коллега Лейла Аббасова с очередным гостем. Лейла, добрый вечер. Какова ситуация на данный час и кто является вашим гостем? Пожалуйста. Добрый вечер. Мы прямо в эфире из 8-го глобального форума. У нас в гостях Юнус Ибрахим Хусейн. Он из Нигерии. Хусейн, I have a question about the meeting, about the global forum. And which solution did you share in this meeting about the problems? Okay, thank you so much for this. And please speak slow, because I have to translate. Okay, no problem. Thank you so much for this wonderful opportunity. During the forum, as you rightfully hear, I shared my inputs and recommendations, especially to world leaders in the area of education, inclusive education for all, because as we all know, countries around the world who are doing fantastically well are doing so because they have a reasonable number of educated people who have taken the helm of affairs of leadership. And then the helm of affairs in policy making is making it also peaceful, and you know, stabilization is really a thing in those regions and countries. But when you look at the third world economy, especially the sub-Saharan Africa and the Sahel, the gap in education, especially the inequality in education, is high, and it has bred conflict. It has bred a lot of chaos and death rate and all disease. So I call on world leaders to invest in education, to raise the funding for education, and equally to change the ways they do things, especially the new generation of leaders are calling on them to change from the education system, whether what we are taught in schools today are still fit for purpose, because we've been doing the same thing over and over and over again for many years, and we've not seen change. Thank you. Thank you very much for your time, for your interview. Thank you. Yunus İbrahim Hüseyin ümumiyyətlə dünyada olan bir çox problemlərə diqqət çəkməyə çalışıb, xüsusilə də Avropa ölkələrində. Məsələn, o qeyd etdi ki, bir çox dünya ölkələrində təhsil, bilik, inklüziv təhsil olduqca inkişaf eləyib. Bu ölkələrdə sabitlik, sülh hökm sürdüyü halda Afrika ölkələrindən bunu demək olmaz və Afrika ölkələrində ən bir çox sahələrdə çatışmazlıq var. Onlardan bir də və bizim gənclər üçün ən belə deyim, yaralı yerimiz isə biliyin, təhsilin aşağı səviyyədə olmağıdır və mən bütün dünyanı Afrika ölkələrindəki problemə cəlb etmək istəyirəm və diqqəti çəkmək istəyirəm Avropa ölkələrinə. Xüsusən də mən çox istəyərdim, bir gənc olaraq o qeyd elədi ki, mən çox istəyərdim bütün ölkələrdəki gənclər eyni təhsili alsınlar, hər biri bərabər olsun, həm təhsil almağında, həm də ölkədə yaşanan sabitlik, sülh baxımından da hər bir ölkədəki o sabit sülh bərqərar olsun digər ölkələrdə olduğu kimi. Yunus İbrahim Hüseyin'in danışdıqları bunlardan ibarət idi. Bizdən isə hələlik bu qədər. Уважаемые телезрители, сейчас я хочу перевести буквально на русский язык то, что сказала моя коллега Лейла Аббасова и ее респондент, гость из Нигерии. А это он приводит рекомендации к мировым лидерам. Очень важны вопросы образования, особенно в регионе Африки и Сахары. И это важно для формирования нового поколения лидеров. В целом же гость отметил, что очень много проблем в африканском регионе, и в основном у молодежи низкий уровень образования, и при этом представитель Нигерии обращается к лидерам Европы для установления долгосрочного мира и помощи африканским странам. Лейла, благодарим вас за подробную информацию и выразите благодарность вашему гостю. Спасибо.